Salam aleykum xanımlar. Hər vaxtınız xeyirli, uğurlu olsun. Kanalımda, evimdə xoş gördük sizləri. Yenə sizləri öz otağımdan salamlayıram. İstəyirəm ki, dolab düzənimlə sizləri tanış edəm. Düzdür, kanalımda dolab düzənim var. Ancaq kanalımı təzə açdığım vaxt paylaşmışdım onu. Çox aşağılarda qalıb, hər gündə yeni izləyicilər gəlir. Yəqin ki, gələn hər izləyici aşağı düşüb həmin videoları izləmir, çox güman ki. Ona görə də yeni dolab düzəni adlı bir video paylaşmaq istədim ki, həm yeni izləyicilərim görsünlər, həm də bəzi izləyicilər yəni görsünlər ki, il yarım bundan öncə paylaşdığım həmin dolabdır, dolabın içərisindəkilər həmin əşyalardır. Yəni, yazdıqları yorumlara görə, yəni istədim ki, onlar da yenidən dolab düzənimi görsünlər. Xanımlar, mən indi birazdan telefonu tripoda yerləşdirəcəm, rahat-rahat videomu çəkəcəm. Çarpayının üzərindəki ağlar, dolabın içərisindəki əşyaların, dəsmalların üzərini örtdüyüm ağlardır. Onları götürdüm ki, mənə rahat olsun da sizə göstərmək. Bunlar da yoldaşımın əşyalarıdır, onları da götürdüm ki, yəni manisilik olmasın, dolabın içərisini sizə rahat göstərim. Xanımlar, mən ilk öncə dolabın bu tərəfini sizə göstərəcəm. Dolabın bu tərəfində olanlar gündəlik işlətdiyim dəsmallar, yataq dəstləri falandır. Ona görə ilk öncə bu tərəfi göstərəcəm sizə. Əvvəlcə lap yaxından çəkim, göstərim, sonra telefonu tripoda yerləşdirərəm, hamısı haqqında yəni danışaram, məlumat verərəm. Bugün mən türlər demişkən baya uzun danışacağım, uzun konuşacağım. Bəzi xanımlar çox sıxılırlar mənim danışmağımla, xahiş edirəm sıxılırlarsa izləməsinlər, onsuz da enerjim düşükdür, enerjim yoxdur, keyfim yoxdur. İnşallah sabah paylaşacağım videoda açıqlamışam niyə keyfim yoxdur. Əvvəlcə sabah paylaşacağım videonu çəkdim xanımlar. Sonra bugün paylaşacağım. İnşallah bu axşam paylaşacağım bu videonu çəkirəm. Çünki bu hazır dolabdır. Çəkirəm, mənə elə bir əziyyəti yoxdur. Ona görə ilk öncə sabahki videonu çəkdim. Bir xanım var, hər yorumda yazır ki, çox uzun danışırsınız, yoruluram, ay xanım izləməyin məni. Gedin özünüzə kanal açın, yəni siz az danışın. Mən kanal işlədirəmsə, əlbəttə ki, danışacağım. Əlbəttə ki, göstərdiyim nələrsə barədə məlumat verəcəm. Mən çox danışıram, izləməyin məni. Bu qədər. Bunu götürüm. Bu xanımlar sabunlu göstərmişəm həmişə. Qoyuram, yaxşı iyi gəlir. Bunlar yastıq üzləridir. Arxada da var, görürsünüz. İnşallah bir gün necə ütülüyürəm, necə qatlayıram, onları da sizə göstərəcəm. Bunlar da belə. Bunlar da belə, həm yan tərəfdən göstərirəm, həm qabaq tərəfdən göstərirəm. Hamısı yastıq üzüdür. Bunlar xanımlar, işlətdiyim süfrələrdir. Videolarımda bunu görmüşsünüz, bu süfrəni görmüşsünüz. Bu süfrəni görmüşsünüz, bu süfrəni görmüşsünüz. Şiriyyət pişirəndə bunları mətbəx stoluna açıb istifadə edirəm. Bu süfrədən ikidir, biri mətbəx stolumundur, biri salonumdakı stolumundur. Bunlar qonaq gələndə istifadə edirəm. Sonra bunlar da qonaq gələndə istifadə edirəm. Biri mətbəx üçündür, biri salonumdakı stolum üçündür. Bu da salonumdakı stolumundur.
Yəni bunları neçə vaxt işlədirəm, neçə ildir işlədirəm, hamısı barədə sizə məlumat verəcəm. Bu cür xanımlar soruşurlar ki, necə ütülüyürsüz, necə yığırsınız? Xanımlar ölçürəm. Yəni ölçü nə qədərdirsə, o ölçüdə hamısını ütülüyürəm, yığıram. Yəni belə göstərirəm sizə. Yəni əgər istəsəm xanımlar, yəni dolap enlidir, görürsüz. Bu hissə boşdur. Əgər mənə lazımdırsa, yəni çünki indi yataq dəstlərini elə bu gün dəyişmişəm. Maşında da hal-hazırda yuyulurlar. 4 dəst. Yəni işlətdiklərimiz var. Hal-hazırda vanna otağında dəsmal var falan filan. Yəni onlar da yuyulub hamısı ütülənəndə o zaman əgər yer olmursa xanımlar, bunu belə verirəm arxaya. Gördünüz? Nə qədər qabaqda yer oldu. Balaca dəsmalları ütülüyürəm, yəni qabaqdan yığıram bezləri, dəsmalları, yəni yerləşməyəndə bu cür edirəm. Ancaq belə daha xoşum gəlir ki, dolab açılanda, yəni göz oxşayan görünsün. Bunlar belə. Bunlar yataq dəstləridir xanımlar. Bunlar da yastıq üzləridir, bunları bura qoymuşam. Bu cür ütülüyürəm, yığıram. Bunlar da hamısı yataq dəstləridir. Hamısı yataq dəstləridir. Hamısını səliqəli ütülüyürəm, ölçürəm. Yəni ölçüsü nə qədərdir, ölçüdə ütüləyirəm. Bunlar keçən dəfə sizə göstərdiyim uşaqlarım üçün bəylik yorğan döşəyi üçün olan ipəklər falan belə şeylərdir. İşlətdiyim süfrələri, yastıq üzlərini, yataq dəstlərini neçə ildir işlədirəm, o haqda sizə danışacağım. Buradakı süfrələr, yataq dəstləri 15 ilin, 25 ilin, ən aşağısı 12 ilin, yəni istifadə etdiyim yataq dəsti süfrələrdir. Buradakı 2, 3, 2 də buradakı süfrə. Bu 5 süfrə 25 ilin 97-ci ildə. 96-cı ildə 25 ilin süfrələridir. Yerdə qalan süfrələrim, bir tək bu süfrə 2-3 ilin süfrəsidir. 5 süfrəm, demək 24-25 ilin süfrəsidir. Yerdə qalan süfrələr 15 ilin süfrəsidir. Bir tək bu süfrəm təzədir. Bunu keçən bacım mənə hədiyyə elədi. Böyük bacım, sağ olsun. Yastıq üzlərim, yataq dəstlərim hamısı 20 ilin, 25 ilin. Bir tək bu güllülər, bunlar 15 ilindir. Qalan hamısı, bunlar o vaxtlar xanımlar, yaşlı xanımlar, orta yaşlı xanımlar bilərlər, sovetin yataq dəstləri deyirdik. Yastıq üzüsü var burada, bu cür xanımlar. Üstündən işləmə güllər var. Əvvəlin, deməli, yorğan üzlərinin ortası açıq olurdu. Bu yorğan üzlərinin ortası açıqdır və qıraqları bu cür işləməli əl işləridir də. Yəni, təzə qalıb, təmiz qalıb, yəni hər yücü tozla yumuram, hər ağardıcı ilə islatmıram, qaynatmıram, ona görə də təzə qalıblar. Belə xanımlar, buradakilər də hamısı, indi mən tripodu aşağı yendirəcəm, aşağıdakilər barədə danışacağım sizə. Xanımlar, burada can dəsmallar var, bunlar da 15 ilin dəsmallarıdır. Sonra burada adyalları göstərim sizə. Bu adyal, yəni böyük mənim çarpayım üçündür. 25 ilin adyalıdır. Bunlar uşaqlarımın adyallarıdır. Yadigar saxlamışam. Bütün əşyalarını hədiyyə elədim. Bir tək hər oğlumun çarpayısının adyalını, örtüyünü, yəni yadigar saxladım. Bu da 24 ilin adyalıdır. Bunlar 15 ilindir hamısı. Bunlar Türkiyənindir. Alverçi var, gətirib satırdı, ondan alırdım. El evə gətirirdi, alırdım. Bunlar hamısı işləniblər. Sadəcə lazım olmayanda yuyuram, özü qablarını, orqanizerlərini yığıram, belə səliqəli qalır. Bunlar belə xanımlar. Sonra bu da, deməli, pikey yorğan deyir də türklər buna. Həm çarpayının üzərini örtmək üçündür, örtük. Həm də yorğan əvəzi, yəni yaz, payız aylarında istifadə olunur. Sonra burada nələr var, xanımlar, sizə göstərəcəm. Yəni
Yəni, balaca-balaca əşyalarla hamısını bir-bir yıxsam. Bu arada xanımlar, mən bu dolabıma ancaq işlətdiyim və təzə olan dəsmallar, yataq dəstləri, süfrə, bez, bu kimi şeylər yığıram. Paltarları digər dolabım var, oraya yığıram. Ona görə də mən düşünürəm ki, bunu yəni ləğv edim. Buradan belə polka deyirik də, polka qoydurum ki, yəni üst-üstə çox yığmaq olmur, tökülür, aşır. Polka qoyum ki, mənə rahat olsun da, yəni altdan bir şey götürəndə bu qədər şeyi götürməyim. O biri tərəfdə də sizə göstərəcəm, polka qoydurmaq istəyirəm, sonra üstünə rahat yığa bilərəm. Bunlar da işlənməyən corablar, xanımlar, bu cür. Məndə bu cür, yəni orqanazerlər çoxdur. Hər bir şeyi bu cür yığıram. Yəni bir-bir yığmıram da, onda dolab dağınıq olur. Bu cür yığıram. Sonra arxada var xanımlar. Burada 100-dən çox paket var. Salafan paket deyirik də. Yəni alış-veriş etdiyimiz zaman ya evə qonaq gəlir, əlində bir hədiyə gətirir, neyinir? Mən onları yuyuram, qurudurum, silirəm, bu cür yığıram səliqəli. Yəni lazım olanda da əlim atlayıb götürürəm. Xanımlar. Bəzi xanımlar mənə irad bildirirlər ki, bu qədər bezi neynirsiz alıb, o qədər köhnə uşaq, nə bilim köhnə var, maykası var, niyə kəsib əsk eləmirsiniz? Ay xanımlar, bəyən mən sizin qədər düşünmürəm. Onu göstərmək istəyirəm ki, çox xanımlar görmək istəyir mənim pəncərə bezlərimi, əskilərimi. Bunlar mənim pəncərə bezlərim, əskilərimdir. Uşaqlarımın uşaqlıq maykaları, görürsünüz, biraz rəngləri də dönüb. Uşaqlıq maykaları, köynəkləri mən ağ rənglə silirəm. Deməli, 2-3 ədəd rəngli köynəkləri var uşaqların pambıq materialdan. Təbii ki, pəncərə çöl tərəfdən tozlu olur, palçıqlı olur, ondan silirəm. Sonra üstündən bu ağlarla quruluyuram. İçəri tərəfdən elə bunlarla biri ilə silirəm, biri ilə quruluyuram. İçəri tərəf təmiz olur da. Sonra da bunları mən qaynadıram. Yəni, ağardıcı ilə qaynadıram. Ütülüyürəm hamısını, bu cür yığıram. Hamısı köhnə. Görsünüz, deşikləri də var. Bu cür. Bilmirəm, kameradan görünür, görünmür. Hamısı səliqəli, ütüləmişəm, yığmışam. Görürsünüz, xanımlar? Bəzi xanımlar irad bildirir ki, siz tozu silmək üçün tozlu pəncərəni sildiyiniz əskilərini ütüləyirsiniz. Mənim məqsədim tozlu şüşəni silən əskini ütüləmək deyil. Mənim məqsədim dolabımdakı səliqənin pozulmamasıdır. Düzəndə deməyim, səliqə düzəndə deyəndə irad bildirirlər. Dolabımın, dolab da deyəndə irad bildirirlər. Yaxşı, şkafımın. Şkafımın səliqəsinin pozulmaması üçün gördünüz, tərtəmiz. Mənə lazım olanda açıram, götürürəm. Belə xanımlar. İndi mən bunları yerinə yığım, o biri tərəfə keçib açıb sizə göstərəcəm. Videoda baxdım ki, bu hissə düşməyib, mən göstərəndə deyirəm ki, bunu çıxardacam, bu hissəyə belə polka qoyduracam. Gördüm ki, videoda düşməyib, yəni tripodu aşağı əymişdim, ona görə düşməyib. Bunu göstərmək istəyirəm xanımlar, görürsünüz nə qədər yer boş qalıb. Mən ortadan inşallah polka qoyduracam ki, yəni nə qədər də əşya yığmaq olar onun üstündən. Çünki üst-üstə nə qədər yığmaq olar? Onda həm aşır, həm altdan bir şey götürmək üçün çətin olur bu qədər əşyanı götürüb təzdən yerə yığmaq. Yəni, istədim göstərəm. Bura polka qoydurmaq istəyirəm. Xanımlar, yadımda kən dedim bunları da sizə göstərim.
Bunları elə biraz bundan öncə bu cür doğradım, əski ütülədim, yığdım. Bunlar nədir xanımlar? Bunları deməli 2000-ci ildə almışam. Təkinəfərlik yataq dəstiyi idi, 2 dəst. Sonra bunun yorğan üzlərini, yastıq üzünü, bir döşək üzünü doğradım, bu cür əskilər istifadə elədim. Heç indi onlar yoxdur. Bir döşək üzü qalmışdı, onu da bugün bu cür doğradım. Eyni ölçüdə hamısı ütülədim, yığdım. Yəni, həyət evində çox lazım olur xanımlar. Yayda həyətdə gün ərzində bəlkə 10 dəfə stolun üzərini silirik, toz olur. Həyət evi də kebab bişirilir. İşlər silinir, oğlum kebab edir, əlləri batır, əllərini silir. Ona görə bu cür şeylər çox istifadə olunur. Yəni, həmin xanımlara demək istəyirəm ki, mən də bilirəm, köhnə maykadan, köynəkdən, yataq dəstlərindən doğrayıb əski etməyi mən də bilirəm. Ancaq, yəni, bunların öz yeri var, bezlərin, təzə bezlərin öz yeri var. İstədim ki, bunu da göstərim. Xanımlar, bu da dolabımın bu hissəsidir. Əvvəlcə yuxarıda olanları göstərim sizə, sonra aşağıda olanları göstərərəm. Kanalımda var, orada başqa formada yığmışam dolabımın bu hissəsini. İndi də başqa formada yığmışam. Həmişə qeyd edirəm ki, mən əşyalarımın yerini tez-tez dəyişirəm, formalarını tez-tez dəyişirəm. Xanımlar, burada da polka qoydurmaq istəyirəm, onu çıxardacağım asılqanı. Bu hissədən ortadan polka qoyduracağım ki, yəni yuxarıya qədər xeyli əşya yığmaq olsun. Bunlar xanımlar süfrələrdir. Burada gördükləriniz hamısı süfrələrdir. Bəzi xanımlar sual verirlər ki, yəni dindarsız, dindar insanlar ehsanlarını yerdə verirlər. Yer süfrələriniz necədir? Bunlar yer süfrələrdir hamısı. Bu yataq dəstidir. Həmin o sovetin deyirəm yataq dəstləri ki var. Yorğan üzünün ortası açıq, qıraqları belə güllü. Bu ondandır. 20 neçə ilindir. Bundan deməli, məndə 4 dəst idi, tək nəfərlikdir. Bir dəstini istifadə edirəm, bir dəsti təzə qalıb, 2 dəstini də hədiyə eləmişəm. Bu təzədir, amma yerdə qalan hamısı istifadə olunub. Bunlar hamısı süfrələrdir. Xanımlar, bilirsiniz, yer süfrələri ensiz olur, yəni 1 metr enində olur. Amma uzunluğu bunlar hamısı 5 metr, 6 metr, hətta daha çoxdurlar. Bunlar hamısı yer süfrələrdir. Ehsan zamanı istifadə edirəm. Sonra bunlar nədir? Bunlar xanımlar yerdə oturduğu zaman ayaqlarının üstünə örtmək üçündür. Mən bəzi ehsanlara getdiyim zaman, üzümüzdən iraq yas olan evlərə getdiyim zaman görürəm ki, xanımlar ayaqlarının üstünə örtürlər. Yəni, hərəsi bir rəngdə olur, ya misalçın yataq döşək üzləri olur çox zaman verirlər. Mən bunların hamısını tikdirmişəm, yəni eyni 1 metrdir. Uzunu 2 metr yarımdır. Yəni, 1 metrin yaxşıdır. Xanımlar ayaqlarını uzadanda üstünü örtmək üçün. Belə tikdirmişəm ki, yəni, hamısı eyni olsun. Burada 12 ədəd var. Hamısı eyni olsun. Həm də döşək üzü örtəndə döşək üzü çox enli olur. Bilmirəm, mən bunları yəni, belə tikdirdim. Belə məsləhət gördüm. Bunlar təzədirlər. Bunlar heç bir istifadə olunmuyub. Bunlar salfetkalardır, balaca dəsmallardır, bu kimi şeylərdir. Burada yuxarıda var bunun önlüyünü, bir də balaca bir dəsmalını istifadə edirəm mətbəxdə. 2 dəsmalı qalıb, onlardan istifadə etməmişəm heç. Sonra bunlardan da istifadə edirəm xanımlar. Yəni, gündəli istifadə etmirəm. Qonaq altdakilər buracan olanlar təzədir, ancaq bunları qonaq gəldiyi zaman istifadə edirəm. Bu cür qatlayıb yığmışam. Bu cür orqanazerlərdə, yəni səlgəli olur. Bu orqanazerlər olmayanda balaca-balaca dəsmallardır, üst-üstə yığılır. Nə qədər səlgəli yığılsa da yenə də dağılıqlıq olur dolapda. Bu da belə. Bunlar xanımlar, heç bir istifadə olunmuyor. Bunlar heç bir istifadə olunmuyor. Təzədilər bunlar. Bunlar Türkiyənindilər. Yataq dəstləridir hamısı, iki-ikidir hamısı. Bunlar tək döşək üzləridir.
Bunlar Türkiyəndir, bunlar Rusiyanındır. Amma bunlar hamısı Türkiyəndir. Sonra burada yataq dəsti var. Bu Türkiyəndir. Türkiyəndir bu. Sonra bunlar Sovetin süfrələri deyirik. Yəni işlətdiklərim də var. Bu dördünü istifadə etməmişəm. İki sarı, iki göy, bunlar istifadə etməmişəm. Bunlar da dəsmallardır, bunlar da heç istifadə etməmişəm. Yəni istifadə etdiklərim də var, bunlar istifadə etməmişəm. Sonra bunlar nədir xanımlar? Bunlar mənim, yəni qonağım gəldiyi zaman mən heç vaxt kağız salfetlərdən istifadə etmirəm, süfrəyə qoymuram. Mən hər zaman bu cür salfetlər qoyuram. Balaca salfetlərdir əl silməyə. Yəni işləniblər bunlar. Gündəlik işlənmir. Gündəlik yəni kağız salfetlərdən istifadə edirik. Amma qonaq gəldiyi zaman bunlardan istifadə olunur. Bunlar hamısı istifadə olunub xanımlar. Bunlar da gündəlik istifadə olunmurlar. Ancaq istifadə olunublar. Yəni gündəlik deyil, ancaq istifadə olunublar. Belə. Bunlar belə. İnşallah polka qoydurduğum zaman daha rahat mənim üçün yığmaq olar. Bu orqanizerlərə yığdıqlarımı, yəni polkanın üstündən daha səliqəli yığa bilərəm. İndi keçək bura. Mən indi bilirəm, xanımlar mənim üstümə çox gələcəklər. Əvvəlcə belə göstərim sizə. Xanımlar mənim üstümə çox gələcəklər. Gəlsinlər, xahiş edirəm, yorumlar yazanda yorumlarınıza diqqət edin. Mənim kanalımın adı Evimin Səliqəsidir. Səliqə ilə, təmizliklə bağlı yorumlar yazsanız, çox sevinərəm. Mən demirəm, hər kəs müsbət rəy yazsın, hər kəs bəh-bəh desin, xeyr. Mən ideal deyiləm, mükəmməl deyiləm. Hər kəs məni bəyənməyə bilər. Məndən də təmizkar, səliqəli insanlar ola bilər. Ya bəyəndiyinizi yazın, ya da yazın ki, xala, mən sizin səliqənizi bəyənmədim. Mən sizdən daha səliqəliyəm. Mən sizin yeriniz olsaydım, daha səliqəli yerləşdirərdim. Bununla başqa yorumları qəbul etmirəm. Xahiş edirəm, ehsan, falan, ay çoxdur. Bu cür yorumlarla gəlməyin. Mən onsuz da yorumları silirəm. Əvvəllər mən Instagram səhifəmdə hər cür yoruma açıq idim, ancaq indi yox. Yoldaşım rəhmətə gedəndən sonra mən də dəyişmişəm. Yəni, mənə gələn necə gəlir insanlar, mən də o cür gedirəm. Yenə də deyirəm, kanalımın adı Evimin Səliqəsidir, səliqə ilə bağlı mənə iradlarınızı bildirin. Xahiş edirəm, mənim uşaqlarımın malının üzərinə ehsan sözünü qoymayın. Sizin də əliniz var, ayağınız var. Yəni, gedin, işləyin, öz malınızı ehsan edin. Siz nə bilirsiniz, mən nə inirəm, nə inəmirəm. Biraz səmimi danışın. Bəyəm, siz qızınızı aldığınız şeyləri, cihizli aldığınız şeyləri ehsan edirsiniz. Oğlunuzu aldığınız şeyləri ehsan edirsiniz. Mənim yoldaşım fəhli insanı idi. Mən yoldaşımın alnının təri ilə, həqiqətən sözün əsl mənasında alnının təri ilə, mən yoldaşımın iş yerinə həmişə gedirdim. Burada da, Qazaxıstanda da yetmişəm. Mənim yoldaşım kebabçı işləyirdi. Povar işləmişdi, sonra kebabçı işləyirdi. Mənim yoldaşımın alnından tərlər yerə necə düşürdüsə, yağış yağanda necə damcının səsi gəlirdisə, o cür tökülürdü. O cür alnının təri ilə qazandığı qazansla mən bunları onun balalar üçün almışam. Ev üçün almışam. Xeyir şər qardaşdır. İndi yoldaşıma ehsan verəcəm. Hamısını açacağım, tökəcəm, işlədəcəm. Qoy onun da ruhu şad olsun. Yəni, mənim malımın üstünə ay ehsan verin, neyini? Gedin, sizin də əliniz var, ayağınız var. Mənim uşaqlarım da fəhlad uşaqlardır. Marketdə mühafizəçi işləyir uşaqlarım. Maaş işləyirlər. Gedin, sizin də əliniz var, ayağınız var. İşləyin, maaşınızı son köpüyünə qədər ehsan edin. O sözü mənə yazan xanım. Bir də mənə elə, yəni yorumlarla gəlməyin. Keçən dəfə, yəni əgər kanal açmaq rahatdırsa, əgər video çəkmək rahatdırsa, siz də kanal açın, video çəkin. Görürsünüz, mən neçə vaxtı çəkə bilmərəm videolarımı. Biraz kefsiz, biraz halsızam, artıq videolarımı çəkib paylaşa bilmirəm.
Dedim, məni sevən izləyicilərin gözləri yolda qalmasın, həm də kanalım aktivliyini itirməsin. Ona görə 2 il öncə Instagramda paylaşdığım köhnə videolarımı bir neçə videonu birləşdirdim. Video halında 3 gün öncə paylaşdım. Bəzi xanımlar yazıblar, biz sizdən gözləməzdik, nə bilim falan filan. Ay xanımlar, mən nə göstərmişəm? Yataq dəstləri göstərmişəm. Bəyəm, siz yataq dəstini göz yumulu alırsınız evinizə. Hər hansı bir alışveriş mərkəzinə gedirsiniz. Bütün xanımlar da elədi, məndə də elədi. 100 kərə bir dəfə, bir dənə aldığımız şeyi 100 kərə o tərəfə, bu tərəfə çeviririk, baxırıq, alırıq. Siz ona 100 kərə o tərəfə, bu tərəfə çevirib baxarkən yanınızdan 100 dənə də kişi keçir. Bəs onda ayıb olmur. Bu, qadın kanaldır. Kişinin nə işi var qadın kanalında? Sadəcə yataq dəstinin birini açmışam, biri yazıb ki, nə bilim, belə, elə. Ay xanımlar, o mənim deyil, mənim yaşıma başıma nə uyğun deyil, nə yaraşmaz. Bunları mən inşallah gəlinlərim üçün almışam, oğlanlarım üçün almışam. Sadəcə olaraq, deməli 2010-cu ildə almışam onları xanımlar. Danışa-danışa, elə bunları belə göstərim ki, boş yerə tutmayayım kameranı. Sadəcə olaraq mən heç alandan onu açıb baxmışdım, amma çarpayının üzərinə sərməmişdim. Ona görə 2 il öncə elə açdım, dedim çarpayının üzərinə sərim görüm necədir. Elə sərmişkən də dedim qadın səhifəsidir Instagramda. Xanımlara fikir olsun deyə mən onu çəkdim, paylaşdım Instagramda 2 il öncə, 2019-da. 3 gün öncə də oradan götürdüm, burada kanalımda, YouTube kanalımda paylaşdım. Yəni, onlar mənim deyil, inşallah onları gələnlərim üçün almışam. Burada da, yəni, qəbahət heç bir şey yoxdur. Belə, mənim yaxın bir insanım var, onun yaxşı bir sözü var. Deyir, mənə ağlı verən insan özü məndən ağıllı olmalıdır. Mən əminəm ki, mənə o cür irad bildirənlər iman cəhətdən də, vicdan mərhəmət cəhətdən də məndən aşağı insanlardır. Ay ehsan elə, ay ayıbdır, ay falan filan. Xanımlar, bunlar dəsmallarımdır. Bu cür hamısını ütüləyirəm, yığıram. Bu arada göstərim. Burada sərmişəm bu örtüklərdən. Belə. Yəni, uşaqlar da asıb götürəndə rahatdır. Əllərini atıb. Üst-üstə yığanda xanımlar bu formada. Əslində, mən bu formada sevirəm. Ancaq bu formada bu cür, yəni, yığmaq olar, bu cür yerə yığmaq olar. Ancaq bu cür, yəni, yerə o cür yığılanda görünmür. Ancaq üstdəki görünür. Ona görə də bu cür yığıram. Bəzən deyirlər ki, yumurluyub basırsınız. Xey, yumurluyub basılmır. Sadəcə dəsmalın bu cür yığanda necə qoyuruqsa, həmin dəsmalı bir də qatlayıb bu formada qoyuruq. Belə. Valla imkanlı insanların, yəni imkanlı bir xanımın bir boyun bağısının qiymətini olan şeylərdir bunlar. Burada nə var ki, mən bunu da ehsan edim. Mən də sevirəm deyə, bu cür şeyləri alıram deyə ehsan etməliyəm. Yetərincə də ehsan etmişəm, hər kəsə də yaxşılıq etmişəm də, edirəm də. Bunlar da xanımlar, bunlar da dəsmallardır, bu üçü. Sonra da burada bu dördü dəsmaldır, bu da dəsmaldır. Ancaq bu... Bir də bunlar çay dəsmallarıdır. Bunlar da çay dəsmallarıdır. Bunlar bezlərdir xanımlar. Bunlar da günləri işlətmirəm. Məsəl üçün, evimə qonaq gələndə, bayram olanda alab, indi ehsan verəcəm. Yəni, gündəli işlətdiklərimi işlətmirəm. Təzə dəsmal çıxardı basıram, təzə bezlər çıxardıram, qoyuram mətbəqə. Belə olmalıdır, mən belə düşünürəm. Bunlar da çay dəsmallarıdır hamısı. Hamısı istifadə olunub, ancaq gündəli istifadə etmirəm. Gündəli bunları istifadə edirəm, xanımlar. Burada gördüklərinizi istifadə edirəm. Mətbəxdə də qoymuşam, yəqin görmüşsünüz. Bu cür. Bunlar da salfetlərdir. Süfrələrin üstündə olur, salfetlər xanımlar. O cür salfetlərdir. Əvvəl süfrələrin üstündə olurdu, indi bilmirəm. Bunlar bezlərimdir, xanımlar. Yəni, mətbəxdə istifadə etdiklərimi mətbəxə yığmışam. Mətbəx dolabına görmüşsünüz, plastik qabların içərisinə yığmışam. Onları mətbəxdə mebeli, dəzgahın üstünü, stolun üstünü yəni də silirəm. Ancaq buradakı bezlərlə...
mebellərimi silirəm, güzgüləri silirəm, televizoru silirəm, qapılarımı silirəm. Yəni, mətbəxtəşlər ayrıdır, bunlar ayrıdır. Bəzən xanımlar deyirlər ki, mikrofiberin bezləri suyu yaxşı çəkmir. Yaxşı çəkəni də var xanımlar, yaxşı çəkməyəni də var. Ancaq yenə də yaxşı çəkməsə də belə xanımlar. İlk öncə o xanımların sözü olmasın, köhnə bu mayka, köynək, o cür pambıq materialda əskilərlə silin, üstündən mikrofiberin suyu çəkməsə də belə bezi ilə silin, yəni o ləkə saxlamır, tük buraxmır, yəni yaxşıdır olar. Bunlar da nədir xanımlar? Demək, 3 gün öncə paylaşdığım videoda olan yataq dəstləridir. Xanımın biri yazmışdı ki, mən sizdən heç gözləməzdim, siz reklam edirsiniz, yəni evinizin əşyasını yox. Ümumiyyətlə, güya ki, reklam edirəm. Ona görə göstərmək istəyirəm ki, həmin əşyalar buradadır. Lap aşağıda olan, o çarpayın üzərində olan qırmızıdır. Digərləri də, yəni videoda da görünür də bunlardır. Sonra orada süfrələr var, təzə süfrələr. Yəni, mən həmin xanıma demək istəyirəm ki, reklamın nəyə pisdir ki, bütün kanalı olan, bütün kanalı olan, nə bilim, səhifəsi olan xanımlar hamı reklam edir. Yəni, əgər təşrif gəlirsə, reklam edir. Mən Instagram səhifəmdə reklamlar edirəm. YouTube kanalımda bir dəfə reklam etmişəm. Çünki təşrif bir dəfə gəlib, bir dəfə etmişəm. Yəni, bu da bizim işimizdir. Tutaq da ki, nəyəsə reklam edirəm. Burada nə var ki? Yəni, bilmirlər nəyə irad bildirsinlər, neynəsinlər. Həs biz də evimizdən zamanımızı, vaxtımızı uğurluyuruq, sərf edirik. Məsəl üçün, kimlərəsə yararlı oluruq, kimlərəsə motivasiya olur. Bəs yaxşı, bizim qazancımız nədir burada? Bəs biz də nəsə eləyirik də? Ona görə də yorumlarınızı xarş edirəm. Yəni, diqqət edin. Belə xanımlar, mən sizlə sağollaşmaq istəyirəm. Yəni, dolab düzənim bu qədər. Yorumlarınızı gözləyirəm, ancaq xahiş eləyirəm. Yəni, yenə də deyirəm, mən məqsədim o deyil ki, siz ancaq tərifləyim. Sadəcə olaraq, ancaq səliqiyə, təmizliyə aid mənfi və müsbət rəylərinizi bildirin. Bu qədər. Artıq yorumları istəmirəm. Sağ olun xanımlar, Allah amanında qalın.